Salam dostlar, bugünkü videoda biz gələcək zamanın üzərində dayanacağıq. Keçən dəfəki videolarda həm indiki zamanı öyrəndik, onun müxtəlif qollarını, həm də keçmiş zamanı və onun müxtəlif qollarını ingilis dilində öyrəndik. Və bu dəfə isə gələcək zamanı və onun müxtəlif qollarını öyrənəcəyik. Bugün öyrənəcəyimiz sadəcə olaraq sadə gələcək zamandır və bir adından da göründüyü kimi, biz gələcəkdə baş verən hadisələri danışanda, planlarımızı danışanda bu zamandan istifadə eləyirik. Bu zamanı istifadə eləmək üçün, bu zamanın gələcək zamanda, yəni işlətdiyimiz cümlələrin gələcək zamanda olduğunu göstərmək üçün biz will sözündən istifadə eləyirik və will ardına isə feillərimizi artırırıq. İndi biz nümunələrə baxacaq. Ən yaxşı öyrənmə üsulu nümunələrə baxmaq və onları analiz eləməkdir. Təbii ki, gəlin başlayaq. According to the weather report, it will be cloudy tomorrow. According to the weather report, hava proqnozuna görə, it will be cloudy tomorrow. Sabah buludlu olacaq. Buludlu olmaq, to be cloudy. Burada bizim əsas feilimiz to be feilidir. Əgər bu cümləni biz gələcək zamanda veririksə, onda it will işlənəcək və ondan sonra isə feilimiz to-suz işlənəcək. Yəni, to məsdəri orada işlənməyəcək. It will be cloudy tomorrow. Bu cümləmizi indiki zamanda desək, it is cloudy deyərik, düzdürmü, bulutludur. Amma gələcək zamanda desək, it will be cloudy tomorrow deyəcəyik. Deməli, will plus feilimiz məsdərsiz işlənir. Və bu da onu göstərir ki, bizim bu cümləmiz gələcək zamandadır. Digər bir nümunəyə baxaq. Əslində, eyni cümlədir. According to the weather report, it's going to be cloudy tomorrow. Hava proqnozuna görə sabah buludlu olacaq. Deməli, bu nə deməkdir? Gələcək zamanı ifadə eləmək üçün biz həm will sözündən istifadə edə bilərik, həm də onun ekvivalenti, yəni onun bərabəri olan to be going to ifadəsindən istifadə edə bilərik. Hər ikisi gələcək zamanı bildirir. Yəni, mənası acaq-əcək şəkilçilərinin qarşılığıdır Azərbaycan dilindən. Burada fikir verirsinizsə, to be going to cümləyə keçirəndə biz onu artıq is deyirik. It is going to və əsas feilimiz be cloudy tomorrow. Yəni, həm deyə bilərik it will be cloudy, həm də deyərik it is going to be cloudy tomorrow. Əgər biz bunun qısa versiyasını demək istəyiriksə, it will be-nin qısa formasını demək istəyiriksə, it'll be deyərik. Yəni, it apostrof bu iki l əslində it will-in qısa formasıdır. It'll be kimi deyilir, it'll be. Bu sürətli danışıqda daha çox işlənir. O birində isə it is going to be, adətən deyirlər it's going to be, ya da ki it's gonna be. Going to olur gonna və it is olur it's. Yəni, sürətli danışıqda bunlar həmişə işlənir. It is going to be adətən yazıda daha çox işlənir, amma danışıqda onlar ingilisdə it's gonna be deyirlər. It's gonna be cloudy tomorrow. To be going to və will ikisi də bir-birinin bərabəridir, ekvivalentidir, bu düzdür və bir çox cümlələrdə hər ikisi işlənir. Amma bəzən elə gələcək zamanda olan cümlələr var ki, onlarda sadəcə olaraq be going to işlənir. Elə cümlələr də var ki, onlarda sadəcə olaraq will işlənir. Və bu nə vaxt olur? İndi onu izah eləyəcəm. Əgər biz planlaşdırılmış, qabaqcadan planlaşdırılmış bir şeydən danışırıqsa, onda daha çox be going to daha çox uyğun gəlir buna, bu belə cümlələrə. Məsələn, tutalım, deyirəm, why did you buy this paint? Məsələn, mən kimsə rəng alıb, boya alıb və mən soruşuram ki, niyə bu boyanı almışsan? Why did you buy this paint? Və o da deyir ki, I'm going to paint my bedroom tomorrow. Mən sabah yataq otağımın divarlarını boyayacağım. Yəni, bu nə deməkdir? Bunu artıq əvvəlcədən planlaşdırıb. Yəni, bunu əvvəlcədən planlaşdırıb və həmin anda, yəni o sualı soruşulan anda planlaşdırmayıb. Lap əvvəlcədən planlaşdırıb. Ona görə də burada be going to daha çox uyğun gəlir.
Və yaxud da başqa bir nümunə deyim. He's tired of taking the bus to work. He's going to buy a car. He's tired of taking the bus to work. O işə avtobusla getməkdən bezib. O maşın alacaq özünə. Bunu qabaqcadan planlayıb ki, yəni uzun bir müddətdir ki, avtobusla gedir və qabaqcadan planlayıb ki, maşın alacaq. Ona görə də burada be going to daha uyğun gəlir. Və indi ancaq will ilə işlənən cümlələrə baxaq. Onda işlənir ki, həmin cümlədə ancaq will, to be going to uyğun gəlməz. It expresses willingness. Yəni, willingness nə deməkdir? Yəni, bir şey eləmək istəyi. Tutalım. Deyirəm ki, the phone is ringing. Mən deyirəm ki, telefon çalır və yanımdakı da deyir ki, I'll get it. Yəni, I will get it. Yəni, mən cavab verəcəm. Bu nə deməkdir? Görürsünüz, bu gələcək zamanda olan bir cümlədir, amma bu qabaqcadan planlaşdırılmış bir şey deyil. Telefon çalır və o da öz istəyini bildirir ki, niyyətini bildirir ki, mən cavab verərəm. Ona görə də buna deyirik ki, it expresses willingness, yəni istəyini bildirir ki, özünü önə verir ki, mən telefona cavab verəcəm. Və bu cümlələrdə I'm going to get it yox, I will get it daha çox uyğun gəlir. Çünki həmin anda baş verdi. Telefon çalır dedim və o da həmin an qərar verdi ki, mən baxaram. Amma o biri cümlələrimizdə fikir verdisə demişdim ki, qabaqcadan planlaşdırılmış bir şey olanda daha çox orada to be going to ifadəsi işlənir. Bu nümunəyə də baxaq. Məsələn, mənə deyirlər ki, I don't understand this problem. Mən bu problemi başa düşmürəm. Və mən də deyirəm ki, ask your teacher about it. Müəllimindən soruş. She will help you. O sənə kömək eləyəcək. Burada da əvvəldən planlaşdırılmış bir şey deyil. Yəni, müəllimin ona kömək eləməyi, müəllim əvvəlcədən ona kömək etməyi planlaşdırmayıb. Gedəcək müəllimə deyəcək ki, mən bu problemi başa düşmürəm və həmin andaca müəllim deyəcək ki, mən sənə kömək eləyəcəm. I will help you, she will help you. Bax, həmin anda olduğu üçün və burada yenə də istək, niyyət bildirildiyi üçün, yəni müəllimin ona kömək eləmək istəyi, burada artıq will işlətmək daha uyğundur. İndi isə gələcək zamanda işlətdiyimiz bəzi istəyirəm mürəkkəb cümlələrə sizlə baxaq. Bu cümləmizə baxaq. We will be here when you arrive tomorrow. Siz çatanda biz burada olacağıq. Adətən, insanların ən çox elədiyi səhvlərdən biri budur ki, ikinci hissəyə, yəni cümlənin aslı olmayan hissəsinə will artırırlar. When you will arrive tomorrow, we will be here. Yəni cümlənin hər iki tərəfinə will artırırlar, amma bu düzgün deyil. Məntiqlə baxsaq, bu cümləmizdə we will be here, biz burada olacağıq. Və bu cümlənin müstəqil hissəsidir. Yəni, nə deməkdir? Ayrı-ayrılıqda bir məna kəsb eləyir. Amma when you arrive tomorrow, sən dünən çatanda, sən dünən daha doğrusu, sən sabah gələndə bu bitməmiş bir fikirdir. Düzdürmü? Cümlə tam deyil. Ona görə də bunu deyirlər cümlənin aslı tərəfi. Və bu cümlənin aslı tərəfi heç vaxt gələcək zamanda işlənə bilməz, onu ifadə eləmir. Fikir verirsinizsə, biz öz dilimizlə müqayisə eləsək, deyirəm ki, sabah sən gələndə biz burada olacağıq. Görürsünüz, cümlənin bu hissəsindədir acaq-əcək şəkilçisi. Biz burada olacağıq. Ona görə də we will be here, amma o bir hissədə olmur will, when you arrive tomorrow. Növbəti cümləmizə baxaq. After the rain stops, I'm going to sweep the front porch. Porch nəyə deyirlər? Front porch, o həyət evlərinin qabağındakı balkona deyirlər. Yağış kəsəndən sonra, I'm going to sweep. Mən balkonu süpürəcəm. Burada artıq I'm going to, yəni to be going to işlənib. Fərqi yoxdur burada. Bu da işlənə bilər, will da işlənə bilər. Cümləmiz əsas mürəkkəb bir cümlədir. After bağlayıb cümlələri bir-birinə. Çünki bizdə zaman anlayışını bildirir orada. Yəni, nə deməkdir? Yağış kəsəndən sonra. Sonra, after. After the rain stops, I'm going to sweep the front porch. Yenə də gördüyünüz kimi, gələcək zaman
Yəni acaq-acaq şəkilçisinin qarşılığı olan am, to be going to cümlənin aslı olmayan tərəfində işlənib. Başqa bir mürəkkəb cümləyə baxaq. I'm going to start making dinner before my wife gets home from work today. Burada isə bağlayıcı olaraq before işlənib, həm də zaman alayışı olaraq. Yəni, yoldaşım evə gəlməmişdən öncə, çünki before öncə deməkdir, mən yemək hazırlayacam, axşam yeməyi hazırlayacam. Bax, görsünüz, acam şəkilçisi cümlənin müstəqil tərəfindədir, aslı olmayan tərəfindədir. Ona görə də gələcək zaman ora gedir. I am going to, yaxud da, I'm going to start making dinner before my wife gets home. Cümlənin aslı olmayan tərəfi də gördüyünüz kimi simple present-də işlənir. Yəni, sadə indiki zamanda işlənir. Gələcək zamanda olan mürəkkəb cümlələrdə bəzən until ilə olan cümlələrə də rast gələ bilərsiniz. I'm going to wait right here until she comes. O gələnə qədər, until she comes, qədər deməkdir until. O gələnə qədər onu burada gözləyəcəm. I'm going to wait right here. As soon as the war is over, there will be great joy throughout the land. As soon as kimi deməkdir? As soon as the war is over, müharibə bitən kimi, to be over bitmək deməkdir, there will be great joy throughout the land. Yəni, torpaqda, ölkədə böyük sevinç olacaq. There will be. There is the right ifadəsi gələcək zamanda işlənib burada. There will be great joy throughout the land. Bəzən isə while ilə işlənən mürəkkəb cümlələri görə bilərsiniz gələcək zamanda. While nə deməkdir? Yəni, həmin anda. Məsələn, buradakı cümləmizdə while I'm driving to work tomorrow, yəni sabah işə gedəndə, I'm going to listen to videos in English. İngilis dilində videolara qulaq asacağım. İşə gedəndə qulaq asacağım. Bu while bura ona görə yazılıb ki, və I am driving to yazılıb. Davam edici zaman işlənib burada. Çünki o deməkdir ki, həmin proses müddətində, həmin proses davam eləyəndə, yəni o işə gedəndə yolda qulaq asacaq ingilis dilində videolara. Təsəvvür edin ki, 9-dur, avtobusa minib, 9-da məsələn saat 10-a kimi yolu var və həmin o 9-dan 10-a qədər olan müddətdə davamlı ingilis dilində videolara baxacaq. Bax, budur mənası. İndi biz gələcək zamanda işlənən cümlələrdən yenə də danışacağıq. Amma bəzən olur ki, gələcək zamanda olan cümləri ifadə eləmək üçün will istifadə olunmur, nə də ki be going to istifadə olunmur. Nə istifadə olunur desəz, bəzən gələcək zamanda olan cümlələri ifadə eləmək üçün indiki davam edici zamandan istifadə eləyirlər. İndiki davam edici zamanı yadımıza salaq, məsələn, necə düzəlirdi o? To be-nin formaları ilə və feilin sonuna ing-i artırmaqla. Məsələn, I am speaking, I am going, hal-hazırda danışıram, hal-hazırda gedirəm və s. Amma həmin o zamanın strukturundan, yəni to be və plus feili plus ing-i, o strukturdan gələcək zamanda olan cümlələri ifadə eləmək üçün də istifadə olunur. İngilis dilində bəzən. Gəlin, bəzi cümlələrə baxaq. Tutalım, kimsə təklif eləyir sizə ki, how about going across the street for a cup of coffee? Bir fincan kofi içməyə, küçəni keçib o tərəfdə birisi də bir fincan kofi içməyə nə deyirsən? Və siz də deyirsiniz ki, I can't, yox, gələ bilmərəm. I am meeting Jennifer at the library at 5. Gələ bilmərəm, saat 5-də kitabxanada Jenniferla görüşəcəm. Bax, bu cümləmiz gələcək zamandadır. Amma görürsünüz necə düzəlib? I am meeting. Tübinin forması işlənib, am və əsas feilimiz meet, görüşmək, sonuna ing artırılıb. Və bu o deməkdir ki, bu cümlə gələcək zamanda olan cümlədir. İndiki davam edici zamanda olan cümlə deyil. Sadəcə olaraq, indiki davam edici zamanda olan o struktur işlənib burada. Yəni, bu I am meeting Jennifer at 5, o deməkdir ki, I will meet Jennifer at 5.
Yəni gördüyünüz kimi, burada will işlənməyib, to be going to da işlənməyib, əvəzinə belə də işlənə bilər. Yəni will də işlənə bilər, to be going to da işlənə bilər. Fərqi yoxdur. Sadəcə olaraq bəzən gələcək zamanda cümlələr görəcəksiniz ki, bu da işlənə bilir. Ən çox da nə zaman işlənir? Dəqiq planlaşmış bir hadisə olanda. Burada da görürsünüz, deyir ki, saat 5-də kitabxanada onunla görüşəcəm. Ona görə deyir ki, I am meeting Jennifer at 5. Bir dənə də nümunəyə baxaq, bununla bağlı. They are having a dinner party next Saturday evening. Gələn 6-cı gün axşam onların axşam yeməyi partisi olacaq. Cümləmiz gələcək zamandadır, amma görün burada struktur necə işlənib. Tübinin forması they olduğu üçün are işlənib. They are. Əsas feilimiz də have-dir. Have-in sonuna ing artırılıb. They are having a dinner party next Saturday evening. Bu da görsüz bir eventdir, bir tədbirdir. Planlaşdırılmış bir tədbirdir ki, gələn 6-cı günü parti olacaq. Bax, o planlaşdırılmış bir hadisə də olanda, bir parti kimi, bir görüş kimi, onda da bu struktur işlənə bilir gələcək zamanı ifadə eləmək üçün. Və bəzən isə gələcək zamanı ifadə eləmək üçün, necə ki, indiki davam edici zamanın strukturu işlənir, bəzən simple present, yəni sadə, indiki sadə qeyri-müəyyən zamanın da strukturu işlənir. Onun da strukturu nə idi? Feildən to məsdəri atılır və özü işlənir. Üçüncü şəxsin təkində isə sonuna es artırılır. Gəlin bir cümlələrə baxaq. My plane leaves at 6:30 Saturday evening. Bu deməkdir ki, 6-cı günü axşam təyyarə qalxacaq. Və bunu ifadə eləmək üçün my plane will leave yox, my plane leaves ifadə leaves yazılıb. Leaves at 6:30, yəni 6:30-da qalxacaq. Əslində biz öz dilimizdə də gələcək zamanı ifadə eləmək üçün bu zamanın strukturundan istifadə edirik. Fikir verin, biz qalxacaq, təyyarə qalxacaq əvəzinə belə də deyirik, təyyarə qalxır, təyyarə sabah qalxır, təyyarə 6-cı gün qalxır. Yəni, qalxacaq əvəzinə, gələcək zamanda da cümlə, amma qalxır deyirik. Eyni ilə ingilis dilində də biz bu cürdə deyə bilirik. My plane leaves, təyyarə qalxır saat 6:30-da. Bax, o cümlənin qarşılığıdır bu simple presentdə işlənən, amma gələcək zamanı bildirən cümlə. Və yaxud da the museum opens at 9 a.m. tomorrow. Muzey sabah saat 9:00-da açılır, yəni açılacaq. Classes begin next week. Dərslər gələn həftə başlayır, yəni başlayacaq. Daha çox bu aşağıdakı feillər gələcək zamanda bu formada işlənə bilir. Yəni simple present zamanın indiki qeyri-müəyyən zamanın strukturuyla düzəlir. Open, close, begin, end, start, finish, arrive, leave, come, return. Daha çox bu feillərlə işlənir. Belə. Bugünlük bu qədər. Gələn dəfə biz gələcək zamanın, bu dəfə biz sadə gələcək zamana baxdıq, amma gələn dəfə isə gələcək zamanın müxtəlif qolları ilə tanış olacağıq. Gələn videolarda görüşənədək.